kvinta intervalı uşaqlar, kvinta 5 pillədən ibarət intervaldır, xalis olur. Ona görə də xalis sözünün baş hərfi, birinci hərfi x ilə işarə olur və pilləsini saydım, hərfin ayağına, aşağı hissəsinə yazılır x 5. İşarə olur, 3 ton yarımdan ibarətdir. 3 ton yarımdır xalis kvinta intervalı. Gəlin, indi biz dosyasından yuxarı xalis kvinta sayaq. Aferin, do olacaq sol. İndi gəlin, do'dan aşağı sayaq xalis kvintamızı. Olacaq, bax. Aferin, do, fa. İndi uşaqlar diyezli səslərdən edək xalisin xalis qanunu ilə. Mən bunlara nə etməliyəm? Do diyezdən olarsa. Sultan Əhməd, diqqətli burada olsun, sən də cavab ver, hamı cavab versin. Aysa, do diyezdən olacaq. Sol diyez, bəs aşağı do diyezdən olacaq. Fa diyez, aferin, gələymiş. Bəs do bimoldan qursa uşaqlar, bimol diyez versə, diyez alınacaq. Do bimoldan qursa, nə alınacaq? Sol bimol. Bəs do bimoldan aşağı nə alınacaq? Ardı do dubl diyezdən yuxarı olacaq deyil. Sol dubl diyez, bəs do dubl bimoldan aşağı olacaq? Oy, dubl bimol. Olacaq? Aferin, fa dubl bimol. Yəni, hansı işarə versə, o işarə ilə də alınacaq. Xalis kvintalarda uşaqlar, xalisin xalislik qanunu yalnız si səslərindən yuxarı və fa-dan aşağı quranda istisna hal əmələ gəlir. Si-dən yuxarı olacaq. Oxuyaq. İstisna halı ya yadda saxlayırıq, ya da tonunu sayacaq. Aydındır uşaqlar, bu xalis kvinta intervalının səsdən. Bunları da yazıq, hansı yuxarı xalis kvintadır, hansı aşağı xalis kvinta. Bunları biz işləyəcəyik eynən r, mi, fa, sol, ya, si səslərinə not dəftərimizdə. Bu nümunə əsasında. İndi gəlin baxaq, latta intervallar kimi biz bilirik ki, majör və harmonik minor ladında ladın bütün pillələrindən intervallar, akordlar qurula bilər. Və qammanın 7 pilləsi var. Xalis kvintalara görə majorda. Majorda xalis kvintalar əmələ gəlir qammanın 7-ci pilləsindən başqa bütün pillələrində. Yəni, siz deyil, aferin. 5, 6. Aferin, 1, 2, 3, 4, 5, 6. Yəni, 7-də əmələ gəlmir. 7-də də yenə 3 ton interval əmələ gəlsin, demiş, kvinta əmələ gəlir. Amma xalis əmələ gəlmir. Aydındır uşaqlar. 1, 2, 3, 4, 5, 6-cı pillələrində, majorlarında xalis kvintalar əmələ gəlməz. Harmonik minordur uşaqlar. Harmonik minorda. Xalis, kvintalar. Baxaq görək qammanın hansı pillələrində əmələ gəlir? 1, 4, 5, 6. Aferin. Necə tapdınız onu? Əhsən sənə, əhsən. Maşallah, artıq çox gözəl. Nə qəşəyən onu sayıb tez tapa bildiniz, düşünüb qura bildiniz. Aferin uşaqlar, çox sevindim. Demək, neçədən alınmır? 2-dən? 3-dən. 3-dən və 7-dən alınmır.
2'den eskitilmiş kvintamələ gəlir. 3'den artırılmış kvintamələ gəlir. Məsələn, burada do sol ses götürsək, artırılmış kvintamələ xasit. Xasiyyət intervaldır. 2'dən 7'dən də eskildirilmiş kvintamələ gəlir. Burada 3 ton intervallardır. Yəni, bunlar yuxarı sinfi mövzular. Halis əmələ gəlmir. Halis əmələ gəlir 1, 4, 5, 6-cı pillələrdə. Aydın uşaqlar, indi gəlin do majorda oxuyaq halis kvintalarımızı. Bütün pillələrdən 4'dən başlayacaq. Daha yaxşı qavrayaq bu mövzunu.